Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə, ginekoloqa müraciət edən pasientlərin 60-65%-ində vulvovaginit aşkar olunur. Hamilə qadınlarda vulvovaginitin rast gəlmə tezliyi 23%-dir. Genital üzvlərdə rast gəlinən mikroorqanizmlər miks infeksiyalar şəklində təsadüf olunur. Argentina istehsalı olan Ovumix vaginal şamları unikal tərkibi sayəsində antibakterial, antifungal, antiprotozoid təsir göstərir. Digər vaginal şamlardan əsas fərqi tərkibində Asiya centellasının olmasıdır. Asiya centellası uşaqlıq yolu siliklik işasında qan dövranını yaxşılaşdırır, pH-i normallaşdırır, iltihab əleyhinə və regenerasiya edici təsir göstərir. Ovumix kliniki tədqiqatlarla effektivliyi sübut olunmuş yeganə vaginal şamdır. Ovumix-i gündə bir dəfə bir şam olmaqla uşaqlıq yoluna yeritmək lazımdır. Ovumix, gözəllik sağlamlıqdan başlayır. Hər vaxtınız xeyir. Başlamamışdan öncə bugünkü webinarların təşkili üçün Medical Media'ya öz təşəkkürümüzü bildiririk. Bugünün mövzusu bizdə qadınlarda çanaq tibi defektlərinin müasir diaqnostikası və müalicə taktikasıdır. İlk çıxışı Seçinov adına Moskva Dövlət Tibb Universitetinin Bakı filialının Mama Ginekologiya Şöbəsi və Bakı Sağlamlıq Mərkəzinin həkimi Rəxşəndə Əliyeva başlayacaq. Mövzusu apikal defektlərin bərpasıdır. Çox sağ olun, Arzu xanım. Təşəkkür edirəm. Hər kəsə salamlar. Bugünkü bizim mövzumuz Arzu doktor dediyi kimi apikal defektin bərpasıdır. İlk növbədə mövzudan başlamamışdan qabaq, apikal defekt nədir? Sualını verməliyik özümüzə. Apikal defekt nədir? Və təbii ki, sual gəlir ki, ümumiyyətlə, sallanma nədir? Uşaqlıq yolundan nəyinsə xaric olunması, istər uşaqlıq yolunun ön divarının, arxa divarının və yaxud uşaqlıq boynunun və yaxud uşaqlıq yolu güdülünün xaric olunması sallanma adlandırılır, genital sallanma. Apikal defektə gəldikdə isə rast gəlmə tezliyi müxtəlif ədəbiyyətə görə sallamanın, genital sallamanın rast gəlmə tezliyi 3%-dən 50%-ə qədər oynayır. Yəni, 3% ara, 50% ara düşündükdə araşdırmağa başlayıblar ki, niyə bəzi araşdırma deyir 50%, bəziləri deyir ki, yox 3 və tapıblar ki, əgər ginekoloq xəstəni müayinə edirsə və xəstənin heç bir şikayətləri yoxdursa, ginekoloq xəstəyə birinci ya ikinci dərəcəli genital sallanma diaqnozunu qoya bilər, amma xəstə onu heç cür hiss etməz və heç bir şikayəti olmaz. Ginekoloji müayinə olmadan, telefon sorğularından sadəcə xəstədən soruşmaqla sizin aralıqda yad cisim hissi var yoxsa yoxdur və genital sallanmaya xas olan əlamətləri sorğulayarkən rast gəlmə tezliyi genital sallanmanın 8%-ə qədər olub. Niqardın sallanma araşdırmasında ancaq xəstəyə bir sual verilib. Aralıqda siz yad cisim hiss edirsinizmi? Və yaxud sizdən nəsə çıxan xarici bir şey hiss edirsinizmi? Və suala müsbət olan cavab ancaq 2,9% qadınlarda olub. Total histerektomiyadan sonra uşaqlıq yolu güdülün sallanması 6-12% qadınlarda rast gəlinir və ümumiyyətlə genital sallanmaya görə icra olunan əməliyyatlar bütün ginekoloji əməliyyatların 6-18%-ını təşkil edir. Apikal defekt nə olduğuna qayıtdıqda isə məşhur Delancey uşaqlıq yolunu vaginal supportun deməli səviyyələrinə görə Delancey 3 səviyyə təklif edib. Delancey-ə qədər cərrahiyyənin inkişafı ilə sallanmanın əməliyyatı biz bilirik ki, 1930-cu illərdə ən məşhur sallanmaya görə icra olunan əməliyyat Manchester əməliyyatı olub və bütün anatomiya vaginal histerektomiya və Manchester əməliyyatı üzərində qurulub və o aralarda müxtəlif araşdırılmalar, bir-bir məqalələr və hərəsində birində puboritral bağ haqqında məlumat verilib, birində pubocervikal fasciyada sakrouterin bağlar və yeni-yeni kardinal bağlar deyilən bir anlayış ortaya çıxır və Delancey bütün bu bilikləri hamısını toplayıb 1990-cı illərdə öz təsnifatını təqdim edir. Bu təsnifata görə uşaqlıq yolu 3 səviyyədə öz dəstəyini tapır. Birinci səviyyə, yuxarı səviyyə və yaxud proksimal səviyyə. Biz buna parakolpus və yaxud parametrium deyirik və yaxud kardinal bağlar, yaxud da ki, utrasakral bağlar.
biz tanıdığımız ultrasakral bağlardır. Eğer proksimal səviyyədə yuxarı vaginal dəstəkdə sakral uterin bağlarda və parakolpusda narahatçılıq olarsa, onda bu xəstədə uşaqlığın sallanması və yaxud uşaqlıq yolu güdülünün sallanması və yaxud enteroseli olar. Və məhz bu adlanır apikal defekt. Yəni, Delancey'in təsnifatına görə uşaqlıq yolunun yuxarı hissəsinin sallanması apikal defekt adlandırılır. Əgər uşaqlıq varsa, bu uşaqlığın sallanmasını özünü üzə verir, yəni uşaqlıq yolu xaric olunur və əgər uşaqlıq yoxdursa, onda uşaqlıq yolunun yuxarı hissəsi cinsiyyət yarığından xaric olunur. Delancey'in təsnifatına görə ikinci səviyyə uşaqlıq yolunun ortasının, yəni ön və arxa divarının öndən puba cervikal fasciyə və arxadan rektovaginal fasciyə səbəbinə olur və əgər ikinci səviyyədə, orta vaginal səviyyədə əgər narahatçılıq olarsa, onda xəstədə biz öyrəşdiyimiz sistoseli və yaxud indi təklif edirlər ona sistoseli yox, ön kolposeli demək və arxa kolposeli və yaxud bizim öyrəşdiyimiz rektoseli əmələ gələr və Arzu xanımın mövzusuna dair olan mid-uritral bağlarda, pub-uritral bağların defektində stres CD saxlamazlığı önə çıxar. Və üçüncü, distal uşaqlıq yolu dəstəyi perineal body və yaxud da biz dediyimiz aralıq cismi hesabına olur və bu səviyyədə olan defektlər aşağı rektoseli və yaxud anal inkontinensiyaya gətirib çıxardar. Yəni, qısa bunu Delancey'ə danışdığımıza görə apikal defekt bərabərdir uşaqlığın, uşaqlıq boynu güdülün və yaxud uşaqlıq yolu güdülün sallanmasına. Necə dəyərləndirilməlidir ümumiyyətlə sallanma? Sallanma genital dəyərləndirir PopQ ilə, Pelvic Organ Prolapse Quantification sistemi ilə. PopQ-yə qədər half face sistemi var, Baden-Walker sistemi var. Onlar çox bəsitdirlər. Uşaqlıq yolu bölünür iki hissəyə. Əgər uşaqlıq və yaxud əgər sallanmanın ən önə gələn hissəsi uşaqlıq yarığından çölə çıxırsa, bu artıq 2-ci, 3-cü dərəcəli sallanma adlanır. PopQ isə daha yeni və ən son daha mürəkkəb və araşdırmalara üçün çox subyektiv, yox, obyektiv icazə verir bizə olmağa. Çünki PopQ-də artıq mənə elə gəlir ki, bu uşaqlıq yolunun yarısına qədərdir deyə bir şey yoxdur. Hər şey santimetrdən ölçülür. PopQ-yə görə görürsünüz 9 dənə göstərici var. Uşaqlıq yolunun ön divarında 2 nöqtə var. AA, BA. Bu uşaqlıq yolunda ön divarının AA sallanması biz bildiyimiz uretroseli, BA sallanması bildiyimiz sistoseli. Əgər arxa nöqtələr AP, BP eyni ön divardakı kimi, əgər aşağı rektoseli olarsa AP nöqtəsi qabarar, əgər yuxarı rektoseli və yaxud enteroseli olarsa BP nöqtəsi qabarar, uşaqlıq boynu C nöqtəsi kimi dəyərləndirir, uşaqlıq yolunun arxa tağı D nöqtəsi kimi dəyərləndirir. Ümumi uşaqlıq yolunun uzunluğu ölçülür. Genital hiatusun eni və uzunluğu ölçülür və aralıq bədəninin aralığın uzunluğu ölçülür. PopQ-nu dəyərləndirmək üçün xəstə mütləq və mütləq litotomiya vəziyyətində olmalıdır. Dorsal litotomiya vəziyyətində və bütün nöqtələr ümumi uşaqlıq yolu uzunluqdan xaric maksimum valsalva sınağı və yaxud xəstə güc verərkən dəyərləndirilməlidir. Və mütləq və mütləq siz xəstədən yoxlamalısınız ki, bu qədərmi evdə də xaric olunur və yaxud bəzən olur ki, sallama siz bir cür görürsünüz, amma xəstə deyir ki, mən çox ayaq üstə qalanda və yaxud axşam vaxtı bu daha da çoxalır. Xəstə özü görməlidir ki, onda sizin otağınızda olan sallama genital eyni vəziyyətdədir yoxsa yox və bunu təsdiqləmək üçün ya güzgüdən istifadə etmək lazımdır. Normal, adi biz bildiyimiz güzgüdən xəstəyə göstərirsiniz ki, bu qədərdim, yoxsa bundan çoxdur. Və yaxud xəstə özü əlcəkli əlindən yoxlamalıdır ki, bu qədərdim, yoxsa bundan bir qədər fərqlidir. Belə bir cədvəl qurulur PopQ təsnifatına görə. Hər kəsdə eyni, dediyimiz kimi AA, BA, AP, BP nöqtələri, pelvik, total vaginal length, yəni uşaqlıq yolunun uzunluğu, genital hiatus və perineal body uzunluğu.
genital hiatusunda, perineal bazide, TVL'dan farklı olarak maksimum vay sarvasınağı zamanı ölçülməlidir. Nəticə, qısa olaraq birinci dərəcəli prolaps, prolapsın ən enən nöqtəsi uşaqlıq, qızlıq pərdəsinə səviyyəsinə 1 santim çatmır. İkinci dərəcəli prolaps, prolapsın ən enən nöqtəsi himindən plus minus 1, yəni himindən 1 santima qədər yaxınlaşıb və yaxud himindən 1 santima qədər xaric olunub. O plus 1 deyirik. Üçüncü dərəcə prolapsın ən enən nöqtəsi himindən 1 santimdən çox xaric olunub. Misal üçün 3 santim. Və dördüncü dərəcədə total uşaqlıq yolu eversiyası. Yəni, qısa desək, bəzən xəstə gəlir ginekoloji müayinədən və xəstəyə güzgülərdə baxdıqda birinci dərəcəli prolaps görür. Təbii ki, qadın güc verir və misal üçün onun uşaqlıq yolunun ön divarı himinə dək 2 santimdə dayanır. Və xəstəyə sənin sallanma var misal üçün və sənə əməliyyat məsləhəti deyilir. Görürük nəticələrə görə ki, ikinci dərəcəli sallanma, yəni əməliyyatlıq sallanması olması üçün xəstənin nəsə cinsiyyət yarığından xaric olmalıdır. Ön divar mı, arxa divar mı, apikal defekt mi olsun, fərqi yoxdur. Yəni, ən azı sallanma əməliyyatı eləməsi üçün ən azı xəstədə ikinci dərəcəli prolaps olmalıdır. Bu, total uşaqlığın və uşaqlıq yolunun evistirasiyasıdır. Yəni, total prolapsdır. Gördüyümüz nöqtə işarələnib XXAA nöqtəsidir. Nöqtə haqqında çox danışmayacağım, ona dair ayrı bir prezentasiyamız vardır. Apikal defekti necə müalicə etmək lazımdır? Konservativ və cərrahi müalicə. Konservativ müalicə ilk xəstə, fərqi yoxdur xəstə cavandır və yaxud yaşlıdır. İlk növbədə xəstə konservativ müalicə təklif olunmalıdır. Təbii ki, bu konservativ müalicələr hamısı artıq tarixdə qalıb, amma ilk belə başlayırdı pissarilar. İndiki zamanədə istifadə edilən müxtəlif növlü silikon pissarilar var, müxtəlif ölçüdə, müxtəlif formada ən çox istifadə olunan kub şəkilli pissaridir. Amma yenə də xəstənin şikayətlərinə görə pissariların müxtəlif növləri var. Misal üçün, aşağıda gördüyümüz pissari sırf silik saxlamazlığı olan xəstə üçündür. Ən çox biz istifadə elədiyimiz kub şəkilli aşağıda solda gördüyünüzdür. Əgər xəstə, pisarinin üstünlüyü nədir? Pisari ömürlükdür, rahat yuyulur, rahat təmizlənir. Xəstə əgər düzgün yönəldilirsə, xəstə hər xəstə özü onu istifadə edə bilər, həkimə ehtiyac yoxdur. Və əgər xəstə tərəfindən bu pisarilar rahat istifadə olunursa, bu, ən gözəl müalicə üsuludur. İdeal seçimdir. Yan effekti yoxdur, recidivi yoxdur, əməliyyatla bağlı yan təsirləri yoxdur. Pessarinin müxtəlif ölçüləri var. Vaginal müayinə zamanı həkim təyin edir pessarinin ölçüsünü. Cərrahi müalicələr. Cərrahi müalicə sallanmanın ümumiyyətlə iki böyük konseptə bölünür. Site-spesifik deyilən konsept. İlk növbələrdə hansı konseptlə başlamışdı. Yəni, xəstə distasiyeli varsa, deməli, biz bunun pubocervikal fasciyasını bərpa edəsik. Və yaxud, əgər xəstədə, misal üçün, apikal defekt varsa, cistoceliyə əl dəyməyək, ancaq apikal defekti bərpa edək. Buna deyirlər site-spesifik yanaşma və qlobal yanaşma. Əgər xəstədə, misal üçün, apikal defekt varsa, biz xəstənin bütün çanaq dibini, defektlərini çalışmalıyıq, bərpa edək. Qlobal yanaşma indiki bizim yanaşmaya aiddir. Cərrahi müalicə üsulları ola bilər laparoskopik, abdominal açıq və yaxud vaginal və indirabatik, torla və torsuz, təbii toxumalarla və sonda obliterasiya edici, yəni uşaqlıq yolunun tam qapadıcı əməliyyatlar kolpoklezis. Cərrahi əməliyyat hansı texnika, hansı xəstədə seçilməlidir? Bunun üçün müxtəlif məyarlar var. Birincisi, defekt harada yerləşir. İkincisi, hansı dərəcədə defektdir? Xəstənin yaşı, yanaşı xəstəliklərin olması, olub-olmaması, xəstə laparoskopik əməliyyat üçün uyğundur, uyğun deyil. Anestezioloq tərəfindən əməliyyatda buraxılır, yoxsa buraxılmır. Xəstənin təbii toxumaları hansı dərəcədə elastikdir? Xəstənin sallanması 2-ci dərəcədir, yoxsa 4-cü dərəcədir? Xəstənin sallanması təzə əmələ gəlib, yoxsa artıq 20 ildir belə.
istəyir? Xəstə nə istəyir? Cinsi həyatı var, yoxsa yoxdur? Xəstə ağır işlə məşğul olmaq istəyir, yoxsa xəstə sakit, yaşlı bir qadındır? Hansı ki, elə evin içində yəni heç bir fiziki aktivliyi yoxdur və cərrah hansı əməliyyatı bacarır? Və bacarmır. Bu da cərrahi texnikanın seçilməsinin düzdür. Ən yəni sual altında olan amilidir, amma yenə də var. Apikal defektin bərpası üçün, biz dediyimiz kimi, hər defektin öz bərpası var. Apikal defektin bərpası üçün təklif olunan transvaginal torlardır. Hansı ki, Delancey nəzəriyyəsinə görə ultrasakral bağları əvəz etməlidirlər. Və yaxud ona deyirlər, arxa uşaqlıq daxili slinkplasti. Sakropiksiya əməliyyatı, istəyir abdominal, istəyir laparoskopik, istəyir robotik və yuxarı, yüksək ultrasakral bağların suspensiyası. Transvaginal torların bir erası vardı. İnteqral nəzəriyyə haqqında Arzu xanım birazdan danışacaq, stresli saxlamazlığı mövzusunda. İnteqral nəzəriyyə peydə olunduqdan sonra, 1991-ci ildən sonra ki, hər vaginal sallanmanın hansısa bağa görə olmasıdır və bu bağı biz sintetik torlarla əvəz eləyə bilərik. Necə ki, sinir saxlanmazlığını biz sintetik torla əvəz bərpa eləyirik. Eyni kardinal bağları da biz sintetik torla əvəz edə bilərik və arxa IVS əməliyyatı ilə başlayır transvaginal torların erası. Hansında ki, aşağıdan transvaginal heç bir kəsik olmadan xüsusi iynə vasitəsilə ultrasakral bağlardan iki lent keçirilir və bu lentlər gluteal nahiyədən xaric olunur və kəsilir. Ondan sonra təklif olunur ki, gəlin tək ultrasakral bağları yox, pubosirvikal fasciyanı, cistaseli zamanı və rektovaginal fasciyanı, rektoseli zamanı torla bərpa eləyək və bu toru da yenə də transvaginal qoyaq. Çünki çox rahatdır, çox tezdir, ümumi anesteziyaya ehtiyacı yoxdur, xəstə axşamı evə gedə bilər və bu bir dəbdəbə hansı ki 1990-dan 2010-cu ilə qədər davam eləyir. Tez, qısa, fəsadı az olan kimi, əməliyyat kimi təklif olunur, öyrənmə əyriliyi çox qısadır. 2-5 əməliyyatdan sonra artıq hər bir cərrah onu mənimsəyib icra edə bilir. Və vaginal mesh kit deyilən bir kutu marketlərə buraxılır müxtəlif firmalar tərəfindən, Johnson-dan başlayır və müxtəlif firmalara qoşulur. Yəni, kutunun içində həm bir dəfəlik iynədir, həm artıq kəsilmiş, düzəldilmiş qolları olan tordur. Lakin əməliyyat nə qədər rahat görsənsə də, yəqin ki, onun o qədər də fəsadı var və 2010-cu illərdən başlayır transvaginal qoyulmuş torların katastrofik fəsadları haqqında məqalələr. Xəstənin ölümünə dək gətirə biləcək fəsadlar, müayinələr yox, fəsadlar. Ən rahat fəsadı isə torun uşaqlıq yoluna eroziyasıdır. O fəsadlardan torun tək uşaqlıq yoluna yoxsa idi kisəsinə eroziyası və yaxud düz bağırsağı eroziyası, klastridiyanın, misal üçün, klastridiya ilə anaerob infeksiya ilə torun infeksiyalaşması, tor infeksiyalaşıb, abdominalarda cərrahiyyədən fərqli olaraq bu torun çıxarılması çox çətindir, demək olar ki, mümkün deyil. Və hər toru çıxardanda fibroza görə, əgər sizi kisəsi də düz bağırsaq zədələnməmişdirsə, növbəti təkrar əməliyyatlar zamanı onları zədələnmək çox rahat olduğuna görə bir xəstəyə fistul və yaxud anastomoz 3, 4, 5, 6 təkrar əməliyyat olunan xəstələr var ədəbiyyətdə. Və artıq EVDA tərəfindən torlar haqqında daha gəlin bu torları qoymayaq ilk nə deyirlər onu ilk məqalələr dərc olunur və sonra da 2019-cu ildə aprelin 16-sında artıq EVDA bütün manufaktorları, bütün kim ki firmalar hansı ki bu toru satışa buraxıb onların hamısını qaytarmasını tələb edir, artıq marketə buraxılmasını tələb edir və bir çox ölkələrdə transvaginal torların qoyulması artıq tam qadağadır və təəssüf ki, bu sallanma torlarına başlayıb, CD saxlamazlığı torlarına da, lentlərinə də aid edilib. Misal üçün, Yeni Zelandiyada, Avstraliyada
UK'de bu torların qoyulması tam qadağa olunub. Digər ölkələrdə isə torlar qoyula bilər transvaginal, amma torun qoyulması üçün birincisi cərrahın kifayət qədər bacarığı olmalıdır. İkincisi tora qarşı tor olmalıdır. Mütləq iki rəngi olmalıdır torun, tor xüsusi transvaginal yerləşməsi üçün dizayn olunmalıdır. Tor qoyulmalıdır, ancaq o xəstəyə hansındakı bir dənə əməliyyat olunub və resiziv olub, misal üçün stasiyeli və yaxud yaşı çox olan xəstələrə hansındakı eroziya ehtimalı azdır, ona görə ki, həyatın davamiyyəti ehtimalı azdır. Ancaq belə xəstələrə qoyula bilər, deyə bir warning FDA tərəfindən buraxılmışdır. Transvaginal torları qoysaq kənara, sakropeksiya apikal defekt bərpasında indi qızıl standart kimi qəbul olunub. İlk sakropeksiya haqqında 1957-ci ildə məqalələr dərc olunmuşdur. Artur və Savaş uşaqlığın dibini bir sapla keçib promontorium nahiyəsində ön boylama bağa fiksasiya edirdilər. Ondan sonra ürək cərrahiyəsində istifadə olunan torlardan başlayıblar uşaqlıq yolu güdülünü promontoriuma fiksasiya etmək. Çünki uşaqlıq yolunun güdülünü birbaşa promontoriumu qaldırmaq bir qədər xəstə üçün həm ağırlı olar, həm qeyri-anatomik və uşaqlıq yolu güdülü promontorium arasında bu torları kardiocərrahiyyədən götürüb istifadəyə başlayıblar. Delane ilk onu eləyib 1962-ci ildə. Ondan sonra Birnbaum təklif eləyib ki, gəlin promontorium ilə yol ahəsinə yox, S3, S4 səviyyəsinə qoyaq, haradan ki, sakrotrim bağlar başlayır. Ondan sonra Sutton və Anderson tərəfindən iki fatal qanaxmaya gətirib çıxardan, sakral venalardan fatal qanaxmaya gətirib çıxaran məqalə dərc olunmuşdur və yenidən promontorium nahiyəsinə qayıdılır. Ondan sonra Snyder 91-ci ildə təklif edir ki, torun maksimum uşaqlıq apiksinə yox, uşaqlıq yolu güdülünə yox, uşaqlıq boyuna yox, həmçinin rektovaginal fasiyə və pubisirvikal fasiyanı əvəz etmək üçün maksimum dərinliyə gəlin qoyaq. İlk laparoskopik sakropeksiya Gerlo Fransa və Nejat Amerika tərəfindən icra olunur və robotik sakropeksiya ilk 2004-cü ildə icra olunur. Hal-hazır ki, laparoskopik sakrokolpopeksiyanın statusu, onu deyir ki, 95%-a yaxın satisfaction olur, yəni recidiv sayı çox azdır. Apikal recidiv sayı 10%-a qədərdir və təkrar əməliyyat olma ehtimalı prolapsa görə 6% təşkil edir və cəmi 2.7% hallarda torun uşaqlıq yolu və yaxud sidi kisəsi və düz bağırsağını eroziyası olur. Abdominal sakrokolpopeksiya 2006-cı ildə qızıl standart kimi qəbul olunur və laparoskopik girişin abdominal girişdən üstünlükləri nəzərə alsaq, laparoskopik sakrokolpopeksiya artıq qızıl standart kimi qəbul olunur apikal defektin müalicəsində. Cochrane-in reviewları var. Genital prolapsa, həm apikal prolapsa aid bir reviewsu var, həm ön divarın sallanmasına aid reviewsu var, həmçinin arxa divarın sallanmasına aid reviewları var. Sırf apikal prolaps reviewsu 2015-ci ildə dərc olunur. Və burada deyilir ki, transvaginal torların və laparoskopik sakropeksiyada abdominal torun istifadəsi resiziv baxımından eynidir. Yəni, anatomik qurum baxımından eynidir. Lakin, transvaginal torlar qoyulan qrupda təkrar əməliyyat olma ehtimal daha yüksəkdir və bu resiziva görə yox, torun fəsadı ilə bağlıdır. Dediyimizə görə, abdominal sakropeksiya artıq uzun müddət anatomik nəticə yaxşı olur. 90% 5 ildə, 74% 13 ildə. Əgər xəstənin cinsi həyatı varsa, onun üçün dispareuniya ehtimalı çox aşağıdır. Uşaqlıq yolunun uzunluğu və oxu saxlanılır. Transvaginal torlar sayılır aşağı risk cərrahiyyə və bu aşağı risk niyə deyilir? Çünki anesteziyoloji baxımdan aşağı riskdir. Amma cərrahiyyə üçün aşağı risk heç də deyil. Və daha yaxşıdır yaşlı və cinsi həyatı olmayan xəstələrə və transvaginal torlarda 4 dəfə daha artıqdır təkrar əməliyyat olma ehtimalı torun ekspozisiyasına və kontraksiyasına, yəni büzüşməsinə görə. Niyə sakropeksiya?
təklif edirik biz özümüzdə niyə sakrapeksiya icra edirik? Uşaqlıq yolunun uzunluğu dediyim kimi və oxu maksimum anatomik olur və cistaceli baxımından yaxşı nəticələr verir sakrapeksiya. Niyə sakrapeksiya olmasın? Yeni və yenə torun eroziyası. Amma biz dediyimiz kimi maksimum 3% xəstələrdə bu baş verir. Və bu video açılmadı. Yuxarıda gördüyünüz xəstə laparoskopik sakrapeksiya olmasa da laparoskopik torun yerləşdirilməsi olub. Səhv eləmirəmsə lateral suspensiya idi. Və xəstə cavan, kifayət qədər fiziki aktivliyi olan və cinsi aktivliyi olan qadındır. Dispareuniyaya görə və qanlı ifrazata görə və uşaqlıq yolundan ifrazata görə müraciət eləmişdir. Böyük ağ tordur və yanında olan yaşıl fiksasiya üçün sapıdır. Hansı ki, tamamilə uşaqlıq yoluna eroziya edilib və olunub və transvaginal torlardan fərqli olaraq laparoskopik sakrapeksiyada cistaselinin qayıtma ehtimalı 15-20% arasında olduğu üçün laparoskopik sakrapeksiya cistaseli baxımından o qədər də ideal sayılmır, amma biz o haqda birazdan danışacağıq. Dediyim kimi, torun eroziyası olmasın deyə istifadə olunmalıdır xüsusi torlar, yəni adi abdominal cərrahiyyədə olunan tordan kəsmək yox, xüsusi genital prolaps üçün, genital bölgə üçün düşünülmüş torlar olmalıdır. Onların dərikləri kifayət qədər böyük olmalıdır, makropor deyirik biz ona ki, dəlik kiçik olarsa, o dəlikdən bakteriya girər, amma fagocit girməz. Bizə lazımdır ki, dəlik böyük olsun. Dəlik nə qədər böyükdür, o qədər də infeksiya ehtimalı, infeksiyalaşma ehtimalı az olur bu torlarda. Tor yüngül olmalıdır, torun iki rəngi olmalıdır. Tora dair bizim istəklərimizdir. Risk faktorlar torun eroziyası üçün uşaqlıq yolu güdünün olmasıdır. Uşaqlıq yolu uşaqlıq boynuna baxarkən nazikdir divarı və eroziya ehtimalı daha yüksəkdir. Postmenopauza olan qadınların hansının ki estrogen səviyyəsi aşağıdır və atrofik vaginit kimi bir halları var. O xəstələrdə hansında ki uşaqlıq yolunda sorulmayan saplar istifadə olunur və o sap uşaqlıq yolunun selikli qışasından keçirsə, o xəstələr torun eroziya ehtimalının daha yüksək risk qrupuna aiddir. Bizim icra etdiyimiz laparoskopik sakrapeksiya artıq standartlaşmış texnikadır. Göründüyünüz videoda promontorium nahiyəsi açılır. Ligamentum longitudinalis anterior üzəri disseksiya olunur. Disseksiya etdikdən nə çox dərin, nə çox səthi qalmaq vacibdir. Çox səthi qalarsan, altında görməyən sakral medial arteriya və yaxud venanı zədələyə bilərsən və çox dərin olarsansa, onda L4-L5 arasındakı diski zədələmə ehtimalı var və sonra disit deyilən bir diskin iltihablaşması və xəstədə ona dair əlamətlər, ağrıların olması ehtimalı çoxdur. Ondan sonra yan parietal peritonda tunel dediyimiz yer açılır. Bu tor üçün hazırlanır. Bu tuneli açdıqda sinirlərdən və sedik axarından uzaq qalması məsləhətdir. O yüzden tunel bir qədər səthi açılmalıdır. Ondan sonra uşaqlıq yolunun arxa və ön divarı disseksiya olunur. Bizim texnikada disseksiya sahəsi ölçülür və hər xəstəyə individual bir tor hazırlanır. Yəni tor transvaginal sakrapeksiya, tor abdominal sakrapeksiya üçün nəzərdə tutulan tornu sadəcə hər xəstə üçün disseksiya dərinliyindən və uşaqlıq yolu xüsusiyyətlərindən asılı olaraq hər xəstə üçün xüsusi tor forması tikilir. Torun forması Y şəklindədir. Torun fiksasiyasını görürsünüz. Maksimum dərin. Uşaqlıq yolunun həm ön, həm arxa divarına bizim konsept, global konsepti, yəni site-specific konsept deyil.
və torun peritonizasiyası. Əgər xəstədə stresi saxlamazlığı varsa, yanaşı olaraq börç etmək olar və yaxud əgər xəstədə paravaginal defekt varsa, onda yanaşı paravaginal defektin bərpasını eyni zamanda icra etmək olar və bu laparoskopiyanın üstünlüyüdür. Alternativ texnikalara gəldikdə, alternativ texnikalar, dediyimiz kimi transvaginal torlar, IVS dediyim kimi intravaginal sling arxa texnikası və laparoskopik pektopeksiya texnikasıdır. Promontoriumu çox pili olan xəstələrdə, hansısa ki promontoriumu çatmaq çox çətindir, o xəstələrdə laparoskopik pektopeksiya icra etmək olar və alternativ torsuz texnikalardır. İndi yenə dəbdədir. Laparoskopik təbii toxumalardan bərpa. Laparoskopik təbii toxumalardan bərpa, vaginal təbii toxumalardan bərpadan fərqli olaraq daha üstündür. Ona görə ki, vaginalda biz çox strukturu görməsək, laparoskopikdə hər şeyi disseksiya eləyib, tam aydın arcus tendineus istəyir, istəyir popocervical fascia, istəyir yüksək sakroterin bağlarının fiksasiyasını icra etmək olar. Çünki CD axarlarını disseksiya eləyib, lateralaşdırandan sonra nə qədər istəyirsiniz, yüksəkdən sakroterin bağ fiksasiya edilə bilər. Laparoskopik nativ toxumalar apikal defektin bərpasının haqqında yeni məqalələr çoxdur. O, onunla bağlıdır ki, evda verən dediyim kimi bəzi ölkələrdə tək transvaginal torlar yox, ümumiyyətlə abdominal torlardan da qaçmaq lazımdır genital sallanma üçün və cərrahlar özləri üçün genital apikal prolaps olan qadınlara nə edək qaydaq nativ toxumalarla sakroterin bağlarının fiksasiya bir yol axtarırlar. Bu videoda gördüyünüz kimi CD axarları hər iki tərəfdən lateralaşdırır və uşaqlıq yolu güdülü sorulmayan saplarla hər iki tərəfdən sakrouterin bağlarla yüksək fiksasiya olunur. Eyni olaraq laparoskopik ön kalprafiya etmək olar, arxa kalprafiya və dediyim ki, paravaginal defektin bərpası, amma bu apikal defektə aid deyil. Laparoskopik pektopeksiya kifayət qədər təhlükəsiz alternativdir. Bu zaman torun iki qolu olur və ligamentum pectineuma tikilir. Burada video qoymadım. Bizim YouTube kanalımızda Hamsa Surgery yazsaz, orada laparoskopik pektopeksiya texnikasını görə bilərsiniz. Nəticədə apikal prolaps tez-tez rast gəlinən bir patologiyadır. Apikal prolaps 30% hallarda cistaserinin birlikdə rast gəlinir. Hər prolaps əməliyyata göstəriş deyil. Apikal defekt 3-cü, 4-cü dərəcədirsə təbii toxumalarla bərpa effektsiz olacaq xəstələrdə və abdominal tor vaginal tordan daha təhlükəsizdir. Diqqətinizə görə təşəkkür edirəm. Suallarımız var. Məndə sual yoxdur. Hələ suallar yoxdursa, onda ikinci çıxışımıza keçək. Okey. Növbəti çıxış. Keçə bilərik. Növbəti çıxışımız. Arzu xanımın çıxışıdır. Arzu xanım bizə bugün stresi saxlamazlığı olan qadınlarda sintetik ilgəklərin yerləşdirilməsi haqqında danışacaq. Əgər suallarınız olarsa, sintetik ilgəklər haqqında olmasa da belə alternativ texnikalar haqqınızda sualları da verə bilərsiniz. Mütləq deyil, ilgəklə bağlı olsun. Arzu xanım Bakı Sağlamlıq Mərkəzinin həkimidir. Arzu xanım, buyurun. Hər vaxtınız xeyir bir daha. Mənim mövzum stresli saxlamazlığı olan qadınlarda sintetik ilgəklərin yerləşdirilməsi olacaq. Rəxşənd xanım dediyi kimi biz Bakı Sağlamlıq Mərkəzində çalışırıq. Stresli saxlamazlığının müalicəsində başlamamışdan öncə biz aydınlaşdırmalıyıq ki, sili saxlamazlığın hansı növləri var və hansı növlərində hansı müalicə taktikasını seçə bilirik. İlk növbədə birinci stresli saxlamazlığıdır, hansı ki fiziki aktivlik zamanı
yəni öskürdükdə, güldükdə, asqırma zamanı silik qaçırma izlənir. İkinci növümüz urgen silik saxlamazlığıdır. Bu zaman urgen silik saxlamazlığının özünün də iki növü vardır. Bunlardan biri motor urgen silik saxlamazlığı, yəni silik kisəsinin qeyri-stabilliyi ilə müşahidə olunan. Digəri isə sensor urgen silik saxlamazlığıdır. Bu zaman silik kisəsinin qeyri-stabilliyi izlənilmir. Qarışıq silik saxlamazlığı urgent və stres silik saxlamazlığının hər ikisinin əlaməti bu xəstələrdə müşahidə olunur. Və xüsusi formalar var ki, neurogen mənşəli silik saxlamazlığı ola bilər, ekstra-uretral mənşəli silik saxlamazlığı ola bilər. Misal üçün, silik kisəsi uşaqlıq yolu arası və yaxud da ki, silik kanalı uşaqlıq yolu arası istənilən fistulaların olması zamanı da silik qaçırma izlənir. Silik saxlamazlığının hansı mexanizmdən əmələ gəlməyini də bilməyimiz vacibdir. Bu zaman iki mexanizm var. Silik kisəsi ilə əlaqəli olan mexanizm bu zaman silik kisəsinin qeyri-stabilliyi, yəni urgen silik qaçırma meydana çıxır. Silik kanalı, yəni uretra ilə bağlı olan silik qaçırma onun özünün də iki forması var. Uretranın dəstəkləyici strukturlarda olan çatışmazlıqla bağlı olan hipermobil uretranın olması, ikinci bir variant isə silik kanalının daxili dəliyinin çatışmazlığı olan mexanizmlərdən yaranan silik qaçırma. Və bu silik qaçırmanın yaranmasını izah edən bir sıra nəzəriyyələr vardır. İlk yaranan nəzəriyyə təzyiqlərin ötürülmə nəzəriyyəsidir. Nədir bu nəzəriyyə? Normalda biz bilməliyik ki, qadının silikliyi saxlaması üçün, yəni kontinensiya üçün xüsusi şərtlər lazımdır. Bu şərtlərdən əsası odur ki, silik kisəsi daxili təzyiq, silik kanalı, yəni uretra daxili təzyiqdən az olmalıdır ki, silik saxlama prosesi baş versin. Qarın boşluğunda təzyiq artdıqda silik kisəsi daxili təzyiq avtomatik olaraq artır. Və uretral təzyiq dəstəkləyici strukturlarda hər hansı bir problem olmadıqda uretra daxili təzyiq və silik kisəsi daxili təzyiq bərabərləşsə belə burada silik qaçırma izlənmir. Uretral dəstəkləyici strukturlarda hər hansı bir çatışmazlıq olduqda isə silik kisəsi daxili təzyiqin artması silik kanalı, yəni uretra daxili təzyiqin təzyiqə nisbətdə daha yüksək olur və silik qaçırma izlənir. İkinci bir nəzəriyyə Delancey-in tərəfindən təklif olunan hamak nəzəriyyəsidir. O, ilk dəfə olaraq 1994-cü ildə irəli sürülmüşdür və bu nəzəriyyəyə görə silik kanalının sakitlik vəziyyətində silik kanalının dəstəkləyici olaraq endofelvik fasiya və ön uşaqlıq yolu divarı üzərində yerləşmişdir və əlavə olaraq yanlardan arcus tendineusa və levator əzələlərə bağlamaqla dəstəklənir və bura, yəni xüsusi vaginal hamak yaranır. Bu hamakdakı boşluq silik qaçırmaya səbəb ola bilər. Üçüncü nəzəriyyə inteqral nəzəriyyədir. O İlk dəfə olaraq 1990-cı illərdə Papa Petros və Lusum tərəfindən irəli sürülmüşdür və bu çanaq dibi strukturları ön, orta və arxa səviyyələrə bölünür və bu ön səviyyəni pubo-uretral bağ təşkil edir ki, pubo-uretral bağda hər hansı bir defektin olması silik kanalının hipermobilliyini yarada bilər ki, bu da sonradan silik qaçırmaya səbəb olur. Bütün nəzəriyyələri birləşdirsək, görürük ki, pubo-uretral bağ özü iki hissədən ibarətdir. Ön və arxa hissə, ön hissəsində pi toxuması və klitor yerləşir. Arxa əsas silik kanalını, uretranı dəstəkləyən onun arxa hissəsidir. Hər hansı bir səbəbdən arxa hissədə olan defekt nəticəsində qarın boşluğunda təzyiq artdıqda silik kanalının proksimal hissəsi və
CD kisəsi arasında bir qıflaşma yaranır və bu isə stres CD saxlamazlığının ortaya çıxmasına səbəb olur. Diagnozu necə qoyacaq? Diagnozu qoymaq üçün xəstəyə ilk öncə bəsit ginekoloji müayinə ilə başlayırıq. Bu zaman funksional sınaqlar aparırıq, öskürək testi və ya Valsalva sınağı. Ola bilər, Bani testi və ya Q-tip test apara bilərik. Sadə sistemetriya ambulator şəraitdə edə biləcəyimiz müayinə üsullarından biridir. Daha mürəkkəb müayinələr, urodinamik müayinə apara bilərik və çanaq dibi strukturlarını qiymətləndirmək üçün ultrasonografiyadan istifadə edə bilərik. Sadə sistemetriya nədir? Ambulator şəraitdə xəstə ginekoloji masada uzanıqlı vəziyyətdə CD kisəsi boşaldıqdan sonra CD kisəsinə xüsusi kateter və xüsusi 50 ml şpris vasitəsi ilə maye doldururuq. Bu zaman həmin şprisin bədən səthinə səviyyəsi 15 cm qədər olmalıdır. Əgər urgen CD qaçırma və yaxud da ki detruzor əzələrinin hiperaktivliyi varsa, bu zaman bir CD kisəsini doldurduqda maye səviyyələrində oynamanı görə bilərik. Bu üsul vasitəsilə CD kisəsinin maksimal həcmi nə qədərdir? CD qaçırma hansı həcmdə müşahidə olunur? Biz onu aydın dəyərləndirə bilirik. Daha mübahisəli hallarda müalicə taktikasını seçmək üçün daha mürəkkəb olan urodinamik müayinədən istifadə olunması məsləhətdir. Bu üsulda CD kanalına və uşaqlıq yoluna xüsusi datçiklər yerləşdirilir və CD kisəsi doldurulur və bu zaman qarın boşluğunda təzyiqin dəyişməsi ilə CD kanalı daxili, CD kisəsi daxili təzyiqlərin dəyişilməsi xüsusi qrafikdə qeyd olunur və yekunda CD saxlamazlığının hansı növünün olması qiymətləndirilir. Bir sıra araşdırmalar aparılmışdır və müəyyən olmuşdur ki, urodinamik müayinələrin aparılması müalicənin klinik nəticələrini yaxşılaşmaya səbəb olur, qərar verməkdə kömək göstərir bizə və bir urodinamik müayinənin digərindən daha yaxşı olması və hər ikisinin daha yaxşı olması düşünülür. CD saxlamazlığının özünün növlərindən başqa bir sıra tipləri vardır və tarix olaraq daima bu tiplər araşdırılmışdır. İlk dəfə olaraq 1935-ci ildə Hinman tərəfindən o 4 qrupa bölünmüşdür. Həqiqi CD saxlamazlıq, yalansı CD saxlamazlıq, paradoksal CD saxlamazlıq, overflow və deməli essential CD saxlamazlıq olaraq qruplara ayrılmışdır. 1965-ci ildə Green tərəfindən tip 1 və tip 2 olaraq bölünmüş. 1980-ci ildə McGurry tərəfindən bunlara üçüncü tip, yəni daxili sfinkterin çatışmazlığı əlavə olunub. 1988-ci ildə isə Blavias və Olson tərəfindən əlavə olaraq tip 0 təsnifata yerləşdirilmişdir. Blavias və Olson'un təsnifatına görə 1988-ci ildə dərc olmuşdur bu məqalə. Tip 0-da CD, yəni bu təsnifat daha çox rentgenoloji müayinə olaraq dəyərləndirilir. Bu CD kisəsinin sakitlikdə və öskürək zamanı qasıq sümüyünə münasibətini göstərən bir təsnifatdır. Tip 0-da CD kisəsi qasıq sümüyündən yuxarıda yerləşir. Öskürək zamanı uretra və CD kisəsi əsasının rotasional enməsi müşahidə olunur, amma heç bir CD qaçırma izlənmir. Tip 1-də isə eyni ilə, onun hər birinin A və B variantları var. Sakitlik vəziyyətində tip 1-də yenə CD kisəsi simfizdən yuxarıda yerləşir. Lakin öskürək zamanı CD kisəsinin əsası və uretranın proksimal hissəsi ensə də və uretra açıq görsənsə də CD qaçırma, zəif CD qaçırma izlənir. Tip 2 özü A və B varianta bölünür. A variantda sakitlik vəziyyətində CD kisəsi qasıq sümüyündən yuxarıda yerləşir.
B variantda isə qasıq sümüyünə, yəni simfizis pubisdən aşağıda yerləşir. Güc vermə zamanı isə hər ikisində geniş sidik qaçırma izlənir. Sidik kanalının yuxarı hissəsi açıq görsənir. Bu tip 1 və tip 2 variant hipermobil uretraya uyğun olan variantdır. Tip 3 isə bu zaman sidik hissəsi qasıq sümüyündən hər ikisində sakitlikdə və öskürək zamanı yuxarıda yerləşsə də sidik hissəsi boynu və uretra daimi açıq olur. Bu, sfinkter çatışmazlığına uyğun olan qrupadır. Sxematik eyni təsvir. Tiplərindən başqa sidik saxlamazlığını, stressiz saxlamazlığının dərəcələri də vardır. Yəni, hansı ağırlıqda olacaq ki, bu müalicə taktikasına təsir edəcəkdir. Grade 0, yəni 0 dərəcədə heç bir sidik qaçırma izlənmir. Birinci dərəcədə sidik qaçırma damcı şəkilli, ayaq üstə duran vəziyyətdə izlənir. İkinci dərəcədə sidik qaçırma şırnaqla ayaq üstə duran vəziyyətdə izlənir. Üçüncü dərəcə daha ağır variantdır ki, uzanıqlı vəziyyətdə belə şırnaqla sidik qaçırma izlənir. Dərəcə növlərindən, dərəcəsindən və tiplərindən asılı olaraq biz müalicə taktikamızı seçirik. Burada urgen sidik qaçırmalısa, burada müalicə medikamentoz olacaqdır. Qarışıq sidik saxlamazlığıdırsa, medikamentoz və cərrahi müalicə ola bilər. Stressli saxlamazlığıdırsa, tip 1 və 2 variantlarında, yəni hipermobil uretrdırsa, grade 1-dirsə, bu zaman çanaq tipi əzələləri məşqləri edilməklə əməliyyat bir qədər ləngidilə bilər. Yox, əgər effekt olmazsa, yenə müalicə əməliyyat olacaqdır. Bu əməliyyat olaraq kolpa suspensiya və yanaşı olaraq prolaps varsa, xəstədə prolaps korreksiya oluna bilir. Üçüncü, dördüncü dərəcədə də eyni ilə müalicə cərrahi müalicədir. Tip 3, yəni sfinkter çatışmazlığı olan variantın özündə iki variantı var. Sidik kanalı, sidik hissəsi boynu hərəkətli deyil və hərəkətlidir. Əgər hərəkətlidir deyilsə, yenə kolpa suspensiya və prolaps korreksiyası ilə varsa əgər prolaps olan cərrahiyyə seçim olacaq. Hərəkətli deyilsə, bu zaman və yaxud da hərəkətlidirsə, eyni ilə sling qoyula bilir və yaxud da ki, süni daxili sfinkter yerləşdirilə bilir. Sidik saxlanmazlığın cərrahi müalicəsinin də tarixi vardır. İlk öncə paravaginal defektin bərpası 1990-cı illərdə təsvir olunubdur. 1900-cü illərdə, yəni 1981-ci ildə Richardson texnikası tətbiq olunub. Retropubik əməliyyatlar olaraq Marshall əməliyyatı 1949-cu ildə təklif olunub, daha sonra 1968-ci ildə onun digər dəyişdirilmiş forması Börsch əməliyyatı, daha sonra isə Börsch əməliyyatının modifikasiyaları olmuşdur. Laparoskopik modifikasiyası 1991-ci ildə olunub. İynə ilə olan əməliyyatlar Pereira əməliyyatı 1959-cu ildə, Stami əməliyyatı, Raz əməliyyatı, Gits əməliyyatları aparılmışdır. Periuretral xüsusi vasitələrin yeridilməsi, yəni gellərin yeridilməsi 1994-cü ildə aparılıb və son olaraq deməli, tangent free vaginal teyplər, yəni Ulson tərəfindən ilk dəfə 1996-cı ildə təklif olunub. Delorme tərəfindən 2001-ci ildə transobturator slinklər təklif olunub. Və slinklərin təklif olma tarixinə baxsaq, hər biri slink saxlamazlığının yaranma mexanizmlərinə uyğun olaraq təklif olunub. 1996-cı ildə təklif olunan tangent free vaginal tape, yəni TVT,
ilk təklif olan olub bu Delancey'in hamak nəzəriyyəsinə və integral nəzəriyyə əsasında irəli sürülmüşdür. Delorme'nin 2001-ci ildə təklif etdiyi isə hamak nəzəriyyəsinə əsaslanırdı. TVT zamanı bunun bir sıra üstünlükləri var idi ki, retropubik sahəyə girilmirdi. CD kisəsinin və bağırsaq və damarların zədələnməsi daha qaçmaq olurdu. Əməliyyat müddəti daha az idi və daha çox uretral dəstəkləyici strukturları əvəz edirdi. Daha sonra 2005-2006-cı illərdə minislinklər təklif olundu. Minislinklər hesab edilirdi ki, bir sıra ağırlaşmaların sayının azalmasına səbəb olub bunların istifadəsi. Praktik olaraq ağrısız idi, ambulator şəraitdə istifadə oluna bilərdi, hətta yerli anesteziya altında və daha az yad cisim istifadə olunurdu. Ümumilikdə slinkləri müqayisə etsək, müalicə effekti TVT-də TOT-dan daha çox, TOT-da isə minislinklərdən daha çox izlənmişdir. Ağırlaşmalara gəldiksə isə bu yenə də əksinə olmuşdur. Ən çox ağırlaşma TVT-də, daha sonra TOT-da, daha sonra isə minislinklərdə izlənmişdir. Effektliyinə baxdıqda silik saxlamazlığının bir neçə növləri var. Növlər, yəni yarım tipləri vardır ki, əgər xəstədə hipermobillik var, yoxsa daxili sfinkter çatışmazlığı dəyərləndirmək üçün Daha, ama telefonlarla. Öyle olmamalı. Başlayabilirim. Evvela keçim yoksa bu? Deməli, uretral hipermobillik var, yoxsa daxili sfinkterin çatışmazlığı var mı? Yəni, bu göstəriciləri dəyərləndirsək, 5 yarım tipə bölünür sidik qaçırmanın, stresli saxlamazlığının özü və birinci yarım tipdə uretral hipermobillik var, amma daxili sfinkter çatışmazlığı yoxdur. İkincidə uretral hipermobillik yoxdur, daxili sfinkter çatışmazlığı var. Üçüncü yarım tip hər ikisi rastlanır. Dördüncüdə heç biri rastlanmır və beşinci isə gizli variantdır. Və bu, hər bir yarım tipin müalicəsi zamanı TVT-nin istifadəsini müqayisə etsək, bunlar da daha effektli olmağı deməli, sübut olmuşdur. TVT-dən sonra baş verən ağırlaşmalar Beynəlxalq Kontinensiya Cəmiyyətinin təklif etdiyi xüsusi protokolla dəyərləndirilməlidir. Bu zaman deməli, ağırlaşmanın növü, rast gəlmə yeri və deməli, harda, yəni hansı olması deməli, qeyd olunmalıdır. Sinik yerləşdirilərkən bir sıra göstəriciləri nəzərə almalıyıq. Yəni, pilənməsi var, yoxsa yoxdur, pi qatının qalınlığı necədir, retrofibik venalar necə yerləşir, qadın çanağının ölçüləri necədir, qasıq bucağı necədir, uretranın uzunluğu nə qədərdir və əməliyyat masasında xəstənin pozisiyası. Ümumi deməli, belə bir araşdırma aparılmışdır ki, TVT qoyulduqdan sonra müalicə nəticəsinə TVT-nin yerinin əhəmiyyəti varmı? Və belə nəticəyə gəlinib ki, deməli, TVT əgər distal və orta uretran distal və orta üstə bir hissəsi arasındakı məsafədən ən az 2 mm məsafədə yerləşdirilərsə müalicə effekti daha yaxşı hesab olunur.
Və TVT-i yerləşdirilərkən sinf üzrə münasibəti də onun müalicə effektində araşdırılmışdır. Və belə müəyyən olunub ki, TVT-nin sinf üzrə pubisə yaxın yerləşdirilməsi, yəni qas qismiyyə arxasında CD kanalının yuxarı hissəsi və CD hissəsi boynu nahiyəsində qıflaşmanın uzunluğunu azaldır. Amma qıflaşmanın eninə heç bir təsiri aşkarlanmayıb. TVT videoyu necə oynada bilərik? Aha. TVT-nin bir sıra ağırlaşmaları vardı ki, bunlardan ən ciddi fəsadlardan biri lentin CD hissəsinə eroziyasıdır. Burada biz laparoskopik olaraq TVT-nin çıxarılması əməliyyatından görüntünü görürük və burada lentin bir tərəfdən, sol tərəfdən CD hissəsinə invaziyası vardır. Deməli, bizim öz təcrübəmizdə 2013-cü ildən 2021-ci ilə qədər deməli, 179 xəstəyə TVT-i tor qoymuşuq və bunlardan müqayisə etsək görürük ki, ancaq 11 xəstədə ancaq tək qoyulubdur bu TVT-i toru. Digər 168 xəstədə hər hansı digər laparoskopik əməliyyatlarla kombinə şəklində icra olunub və ağırlaşmanın rast gəlməsinə görə ən çox bizdə deməli, 7% hallarda gematoma izlənmişdir. Digər ağırlaşmaların tezliyi daha azdır. Bunu nəzərə alaraq ilk dəfə olaraq 1996-cı ildə Pelosi tərəfindən təklif olunmuşdur. Ən sonuncu olaraq isə 2016-cı ildə Minimal Invaziv Ginekoloji jurnalında belə bir məqalə vardır Revaz Basraşvilinin ki, TVT lenti laparoskopik nəzarət altında qoysaq bir sıra fəsadların azalmasına səbəb ola bilər. Əməliyyatın texnikasına gəldikdə ilk öncə resius sahəsi açılır. Yəni manipulyar kalkulyatorla periton kəsilir və resius sahəsi açılır. Bu zaman CD hissəsi tam disseksi olunub ayrılır. Qasıq sümüyünü görürük. Arcus tendinis görürük. Bir tərəfdən, sağ tərəfdən. Yəni, orada qasıq arxası venalar və ya hər hansı bir damar varsa, onların zədələməsinin qarşısını almaq üçün koaqulyasiya oluna bilir. Digər tərəfdən eyni qaydada da açılır. Və qasıq arxası sahəni, uretranı, CD hissəsini aydın izləyərək toru yerləşdirmək olar, TVT toru. Sağ tərəfdən keçirir. Eyni qaydada nəzarət altında sol tərəfdən. Daha sonra peritonizasiya olunur və əməliyyat müddətini müqayisə etsək, yəni kör üsulla qoyulan və yaxud da ki, laparoskopik nəzarət olan altında qoyulan TVT əməliyyatda, yəni gedişatda müddət demək olar ki, eyni olur, haradasa 15-25 dəqiqə arası çəkib davam edir. Nəticə olaraq, deyə bilərək ki, TVT lentin laparoskopik nəzarət altında qoyulması bütün bizə imkan verir ki, bütün anatomik strukturları tam izləyə bilək
təhlükəsiz şəkildə lenti yerləşdirək və retropubik sahəyə laparoskopik yanaşma bizə imkan verir ki, ehtiyac olduqda lenti tam şəkildə çıxardaq. Diqqətinizə görə təşəkkür edirəm. Üçüncü mövzuya. Birbaşa məncə üçüncü mövzuya keçək. Sualları sonda cavablandıraq. Hazır deyilsə. Üçüncü mövzuna başlayalım. Üçüncü mövzumuz çanaq dibi defekti olan qadınlarda cərrahiyyə ilə bağlı düşünülmüş müasir yanaşmadır. Təqdimatı Seçinov adına birinci Moskva Dövlət Tibb Universitetinin Bakı filialının mama ginekologiya şöbəsinin müdürü Profesor İslam Mahalov edəcək. Buyurun İslam Mahalov. Biz birbaşa davam edə bilirik də. Yəni, deməli, siz iki mövzu eşitdiniz bu günləri. Prolapsın müalicəsi ilə bağlı, sidik saxlanılmazlığı müalicəsi ilə bağlı ətraflı nəzəriyyələri eşitdiniz və texniki yanaşmaları, əməliyyat seçimini. İndi hər iki mövzunu daha biz ümumi birləşdirib bu mövzuda həm xəstələrimizi, həm bizi maraqlandıran məsələlərə keçərik. Deməli, biz deyirik ki, bizə çanaq dibi problemlərlə müraciət edən xəstələrin bir çox sualları olur. Bu sualları biz əgər birləşdirsək, bir qaydaya salsaq, sistemləşdirsək, 10 əsas sual çıxacaq. Bu hansı suallardır? Deməli, xəstələr müraciət edəndə bizdən soruşur ki, mənim dərdim nə dərddir? Mən yəqin çox şanssız ya bədbəxt bir insanım ki, məndə ya sidik qaçırması baş verir, ya uşaqlıq yolunun divarları sallanır. Ya da xəstə deyir ki, mənə deyiblər ki, məndə sallanma var, vəziyyət çox pisdir. Ola bilər ki, məndə olan sidik qaçırılması məhz sallanmaya görədir. İlə sual verə bilirlər ki, mənim bu problemim ailə həyatımın pozulmasına səbəb ola bilir, ya yox, zamanla məndə olan şikayətlər daha da pisləşəcək, şiddətlənəcəkmi, ya yox. Bu xəstəlik həyatımı qısalda bilən bir vəziyyətdir, yoxsa yox, ya da elə bir vəziyyətə gətirə bilir, ya yox. Və sonra müalicə ilə bağlı olan suallardır ki, mən cərrahiyyə əməliyyatı olunsam, bütün şikayətlər tam keçəcək, ya yox. Cərrahiyyə yeganə müalicə üsuludur. Dərmanla müalicə varmı? Elə dərman varmı, onu qəbul edək bir dəfəli ya qısa müddətli və bütün problemlərdən azad olaq. Və növbəti bir suallar da var ki, tora bağlı, yəni mənə tor qoyulsa, bu nə qədər qorxuludur? Və sual da verilir ki, bunu hər bir həkim işdir, hansı qarantiyalar biz veririk. Biz öz Instagram saytımızda da və xəstələri maarifləndirərək onlara CD saxlanmazlığı və deməli, CD saxlanmazlığı və uşaqlıq yolunun divarlarının sallanması barəsində 10 faktla bölüşürük. Biz deyirik ki, CD saxlanmazlığın müalicəsi fərdi yanaşma tələb edir. Hər bir CD qaçıran qadın əməliyyata götürülməməlidir. Qərar bir müddət birgə məsləhətlərdən götür-qoydan necə xalq arasında deyirlər, sonra verilir. Bəzi CD saxlanmazlığı olan qadınlara əməliyyat nəinki faydalı olmayacaq, hətta mövcud olan şikayətləri daha da şiddətləndirəcək, yaxud yeni patoloji əlamətləri yarada biləcək.
belə hallarda əməliyyat yerinə xüsusi dərmanların təyini effektivdir. Və durumun təsdiqi və aradan götürülməsi üçün cərrahi yaxud medikamentoz müalicə arasında seçim ətraflı kliniki və instrumental müayinə tələb edir. Və ondan sonra elə biz ciddi götür-qoy edib məsələləri xəstə ilə bir yerdə müzakirə edirik. Cərrahi müdaxilə təmiz CD, əgər biz CD saxlamazlığını deyirik, təkcə təmiz stres CD saxlamazlığında effektiv olur. Əgər biz əyri oturub düz danışsaq və bu haqda da sizə Arzu doktor bayaqlarım danışmışdım. Hətta cərrahi müdaxilə göstərişdirsə, müalicə həmişə konservativ tədbirlərdən başlanmalıdır. Burada lokal estrogenoterapiya, fizioterapiya, pisarilərin istifadəsi və çanaq dibi əzələlərin möhkəmləndirilməsi, keyil məşqləri böyük rolu var və doğrudan da effektivdir, əgər onlar qaydası ilə aparılacaq. Əməliyyat konservativ tədbirlərin müvəffəqiyyətsizliyi olan zamanda aparılır ya da qəti imtina edirsə xəstələr tam məlumatlandırılandan sonra və birbaşa əməliyyat tələb edir. CD saxlamazlığı əməliyyatları sintetik torla və torsuz ola bilir, uşaqlıq yolundan aparıla bilir və laparoskopik icra oluna bilir. Və axırıncı CD saxlamazlığı olan fakta əsasən tibdə asan əməliyyat olmur. Bunu biz həm xəstələrə, həm həkimlərə müraciət edərək deyirik. CD saxlamazlığına görə icra olunan əməliyyatlar istisna deyil bu sıradan və onların ciddi fəsadları ola bilir. Bu ciddi fəsadlar ən aparıcı cərrahlarda olur. Bu ciddi fəsadlar bu torların qoyulmasını təklif edən müəlliflərin özlərində də olur. Sallanmaya gəldikdə burada da 10 fakt var və ola bilsin ki, bu faktların bir-biri ilə kəsişməsi var. Ona görə ki, hər iki problem çanaq dibində yaranan defektə görə inkişaf edir. Biz deyirik ki, sallanma çanaq dibi qısa müddətli və ya xroniki ağır təzyiqə məruz qalan qadınlarda inkişaf edir. Fəsadsız keçən hamiləlik və doğuş özü belə törədici amil ola bilir. Yəni, çox vaxtı biz keçən dəfə də stereotiplərdən danışırdıq. Hesab edirik ki, yəqin problemlər olub doğuş vaxtı, doğuş çətin keçib, doğuşda travma olub. Amma araşdırmalar və böyük araşdırmalar, hansınlara ki biz inanmalıyıq, onlar bildirir ki, hətta fəsadsız keçən doğuşlardan və hətta doğmayan, hamilə olub, kesir kəsiyi ilə dünyaya uşaq gətirən qadınlarda da heç doğmayan qadın, hamilə olmayan qadınlarla müqayisədə çanaq dibində dəyişikliklər aşkar olunur. Çanaq dibi zəifliyin qarşısını almaq üçün Kegil məşqləri kömək edir. Bu haqda dedik, bir də təkrar edirik. Hər 5 qadından biri sallanmaya görə həyat boyunca əməliyyata düşmək təhlükəsindədir. Lakin sallanma həyat keyfiyyəti problemi. Qadında olan əlamətlər onu narahat etmirsə, əməliyyat təxirə salına bilir. Qayda ilə 3-cü və müasir qayda ilə 3-cü və 4-cü dərəcəli sallanmalar Siz sallanmaların dərəcələnməsini yəni eşitdiniz, ancaq 3-cü və 4-cü dərəcəli sallanma ilə olan qadınlar əməliyyat olunmalıdır. Çanaq dibi zəifliyi olan qadınlarda təkcə vaginoplastika kimi məşhur olan əməliyyat, tanınan əməliyyat faydasız olacaq, onun faydası çox azdır. Və əgər faydası var idisə, deməli orada sallanma yox idisə, sadəcə relaksə olunmuş ya genişlənmiş uşaqlıq yolu. Uşaqlıq yolunun və uşaqlığı yerinə saxlayan dəstəyin 3 səviyyəsi var. Bu səviyyələr bərpa olunmasa, deməli, əməliyyat uğursuz olacaq birbaşa. Aparılan əməliyyat səviyyə uyğun bərpa təmin etməlidir. Sallanmaya görə aparılan əməliyyatlar sintetik torla və torsuz uşaqlıq yolundan və laparoskopik aparılacaq. Yəni, necə də stres CD saxlanılmazlıqdır. Və çanaq strukturlarının dəstəyinin torla bərpası daha effektivdir. Lakin bu günləri torun özü ilə bağlı fəsadlar o qədər çoxdur ki, torun uşaqlıq yolundan salınması bir çox ölkələrdə, xüsusilə də ingilis dili ölkələrində yəni yasaqlıdır, buna qadağa qoyulub. Ümumiyyətlə, əgər biz çanaq dibi cərrahiyyəsindən danışasıyıqsa, biz məşhur Richard Telindi. Richard Telindi, yəni ildən ilə yenidən dərc olunan Amerikadakı çalışan ingilis dilində
bütün oxuyan cərrahlar üçün yazılan operativ ginekologiya kitabının və çox populyar operativ ginekologiya kitabının müəllifidir. Və Richard Tellin də deyirdi ki, əgər cərrah həyat boyunca böyük təcrübə yığaraq məhz çanaq dibi problemləri ilə məşğul olurdusa və o çox dürüst insan idisa, o bu deməli nəticələrlə, yəni cərrahiyyənin nəticələrlə razı qalmayasıydı. Yəni necə bu 50-60 il bundan əvvəl idi, elə də davam edir. Bu çox kaprizli cərrahiyyədir. Bu haqda biz özümüz bilməliyik, xəstələrimizə deməliyik ki, və o qədər də bu indi də qalır. Biz deyirik ki, nəyə görə kaprizli cərrahiyyədir? Ona görə ki, resiziv ehtimalı çox yüksəkdir və deməli, hansısa bir qərar verməkdən əvvəl biz resizivə meyilli olan qrupamızı tapmalıyıq. Yəni, bu hansı qrupa olacaq? Bu o qrupa olacaq ki, hansında ifadə olunmuş şəkildə sallanma var. Fikirləşəsiz ki, bir tərəfdən dedik ki, 3-cü, 4-cü dərəcəli sallanma ilə olan qadınlar əməliyyat olunmalıdır. O biri tərəfdən də deyirsiniz ki, 3-cü, 4-cü dərəcəli sallanma ilə olan qadınlar prolapsa resizivinə daha meyillidir. Bəli, bu elə bir qaydadır. Bu necə həyatdakı olan qaydadır. Ya kompüterlə biz oynayanda, şahmat oynayanda biz bilirik ki, artıq oynamağa başlamaqdan biz yəqin ki, uduzasıq. Ola bilsin ki, burada da elə bir qayda var və ona görə seçim eləyəndə çox götür qoy eləmək lazım. Sallanmanın növündən asılı olacaq. Sallanma əgər ön divardadırsa, ön divarın zəifliyi varsa, ön divarın prolapsı qayıtmağa meyilli olan bir prolapsdır və mühüm bir problem olaraq qalır. Əgər uşaqlıq tam çıxarılıbsa və uşaqlıq yolunun güdülünün sallanmasıdırsa, bilin ki, bu resizivə meyilli olan xəstələrdir. Eyni olaraq, əgər çanaq dibinin bu əzələlərinin boşluğu var, yəni levatorların tonusu sıfırdır və bu çox-çox relaksa olunmuş uşaqlıq yoludur. Artıq çəkili xəstələr, cavan yaşlı xəstələr və ailədə, yəni irsi meyilliyi olan xəstələrdir. Cavan xəstələr nəyə görə resizivə deməli daha çox məruz qalacaq? Çox asan bir məntiq var. Nə qədər tez əməliyyat olunacaq, deməli o qədər uzun həyat var qabaqda və uzun həyat olduqda resizivlə üzləşmək şansları artacaq. Növbəti məsələ, bəs onda sual yarana bilir ki, siz deyirsiniz ki, 3-cü, 4-cü dərəcədə əməliyyat edəndə vəziyyət yaxşı olmayacaq, 3-cü, 4-cü dərəcə resizivə meyillidir. Deməli, profilaktik əməliyyat oluna bilirmi, ya yox? Biz deyirik ki, yox, ona görə ki, profilaktik cərrahiyyə olmur. Profilaktik hansısa bir tədbirlər ola bilir, amma cərrahiyyə çox aqressiv müalicə üsuludur və o profilaktik ola bilməz, belə bir məlumatlar yoxdur. Digər tərəfdən biz bilmirik ki, sallanma progressiv xəstəlikdir, ya yox. Bu sadəcə bizim düşüncəmizdir, heç bir əsası olmayan. Biz bilmirik indiyə qədər araşdırmaların, alimlərin bizə verdiyi məlumatlara görə hansı qadında ikinci dərəcəli, yəni enmə uşaqlıq yolunun divarında 3 və 4-də keçəcək və hansında bu keçməyəcək. Ona görə profilaktik əməliyyatların icrası mövzusu hesab ola edərik ki, müəyyənə görə yəni bir qədər artıq bağlanmış bir məsələdir. Biz deyirik ki, müasir çanaq dibi problemlərində olan mövzu mübahisə 2 sual ətrafındadır. Hansı korreksiya materialı seçməliyik? İnsanın öz təbii toxumalarını daha bərkitməliyik? Yoxsa tor qoymalıyıq və əməliyyatı hansı girişdən etməliyik? Uşaqlıq yolundan yoxsa laparoskopik? Torla ya torsuz, vaginal ya laparoskopik? Ənənəvi düşüncəyə yenə gəlirik. Ənənəvi düşüncədə biz hesab edirik ki, müqayisə edərək, hər bir aşağıdan icra olunan əməliyyat, yəni uşaqlıq yolundan icra əməliyyat daha tez, daha sadə, daha atravmatik, rahat icra olunan və öyrənilən bir əməliyyatdır.
yuxarıdan icra olunan əməliyyatlar daha əziyyətli, daha travmatik xüsusi bacarıq tələb edən. Bunların bir hissəsi ənənə olaraq açıq əməliyyatlara bağlı olandır ki, xəstə üçün daha əziyyətlidir, daha travmatikdir. Bir hissəsi də laparoskopiyanın inkişafı ilə bağlıdır. Bu haqda dünən biz danışırdıq ki, xüsusi bacarıq tələb edir. Ümumiyyətlə hesab edirəm ki, belə bir əməliyyatların bölünməsi düzgün deyil. Yəni, elə cərrahiyyənin elə bir klassifikasiyası yoxdur. Mən bəsit əməliyyatlar edən cərraham, deməli kimsə var ki, məndən daha mürəkkəb əməliyyatları edən cərrahdır. Və seçim protokolu bugünləri mövcud deyil. Kim hansı deməli girişdən istəyirsə o girişdən əməliyyat edir və ən qorxulusu da odur söylənilir ki seçim kriteriləri ekspert fikri və təcrübəsi üzərində qurulur. Amma ekspert olmaq üçün çox uzun professional həyat olmalıdır. İnsanda ki öz ekspert rəyini desin və bu mövzuda da ən qorxulusu odur ki ən yaxşı nəticələr hər iki üsulla icra olunan əməliyyatlarda ekspert əllərindədir. Və xüsusilə də bu vaginal cərrahiyyəyə aiddir. Ona görə ki, vaginal cərrahiyyənin daha çox istifadə edirlər və vaginal cərrahiyyədə qeyri-ekspert tərəfindən olan nəticələr dəfələrlə aşağı olur. Siz buna qədər eşitdiniz ki, dominasiya edən konsepsiyalar var. Yəni, biz nəyisə edəndə hansı nəzəriyyə, hansı biliyə əsaslanıb edirik. Bu iki müasirdə nəzəriyyədir. İnteqral nəzəriyyə və yeniləncək hipotezası. Amma bayaqlarım eşitdiyiniz kimi bir çox təsnifatlar bu nəzəriyyələr olana qədər təklif olunmuşdur. Bu da çaşqınlıq ardası yaradır. Büyünləri saxlanılmazlıq üçün qoyulan torların, artıq vaginal torların, slinglərin, onlara sling deyirlər, ilgək şəkilli xarakterlidirlər. Onların üç nəsli var. Birinci nəsil Petrus tərəfindən, siz bunu eşitdiniz. İkinci nəsil Delorme tərəfindən. Yəni, birincisi əgər latın U hərfi konfigurasiyasındadırsa, ikincisi yelləncək formasındadır, Delorme'nin forması təklif etdiyi və bunların arasında bir dənə fərq var. Yəni bunu müəlliflər özləri də yəni qəbul edir. Yəni Delorme fikirləşir ki, TVT daha çox qorxuludur. Ginekoloqlar məsələn ən çox TVT-nin qoyulmasından qaçır. Ona görə transobturator torun qoyulmasının haqqında düşünməyə başlayır. Və üçüncü nəsil olan yenidən Petrus tərəfindən təklif olunan bir tordur ki, hansı ki mini sling adlanılır, bir suburetral kəsikdən qoyulur və çıxış nöqtələri yoxdur. Və artıq biz bunları eşidəndə deyirik ki, Petrus bir növ tor təklif edib, ondan sonra Delorme başqa növ tor təklif edib, birinci, ikinci nəsil və yenidən Petrus hansısa bir növ tor təklif edib. Bu o deməkdir ki, uğursuzluqlar var. Yəni, birinci, ikinci nəsil torlardakı üçüncü nəsil torlar axtarılır. Və inteqral nəzəriyyənin müəllifi Petrusun özünün bir yəni, ifadəsi var. Bu ifadəni biz o 2005-ci ildə və biz Avstraliyalıdır Petrus, Avstraliya Yeni Zelandiya Mamalıq Ginekologi jurnalında öz məqaləsində bildirir. O məqaləni açıb bir də bunu oxumaq olur. O sayır ki, biz deyirik ki, minimal invazivdir bizim torlar. Amma və böyük fəsadlar çox azdır. Amma böyük fəsadlar o qədər qorxuludur ki, nazik bağırsağın ilgəkləri, sidik səsinin zədələnməsi, obturator sinirin zədələnməsi, böyük bir damarların zədələnməsi baş verə bilir. Və özü müəllif danır, bu oyla bağlıdır ki, bu prosedurlar kör üsulla aparılır. Və heç kəs deyə bilməz ki, mən ekstrasens kimi, ya Vanga, yəni məşhur bir baxıcı idi, yox. Amma hansı insan istəyər ki, onu Vanga əməliyyat eləsin, baxıcı olsa da. Məncə, bu əməliyyat həmişə qorxulu olacaq. Və biz deyirik ki, növbəti bir problem oyla bağlıdır ki, bir şeyi çox qoyanda, bir şeyi çox istifadə edəndə, o şeylə bağlı bütün ayıblar üzə çıxacaq. Həmin şeyi torla bağlı biz deyə bilirik. Torlar çox istifadə ediləndən sonra bu da xüsusilə də bu əsrin 0-cı illərində baş verir ki, 2010-cu ildən sonra torla bağlı fəsadlar yığılaraq artıq yenidən keçmişə qayıdaq, daha az effektiv üsuldan istifadə edək.
qoy recidivimiz olsun, amma heç bir xatası olmasın əməliyyatı prinsipi ilə, yəni artıq davam edir uroginekologiya. Və yenidən ekspert məsələsinə biz qayıtsaq, elmi ədəbiyyatı biz təhlil edəndə görürük ki, bir neçə toqquşma və anlaşılmazlıq var. Bu toqquşma və anlaşılmazlıqlar nə ilə bağlıdır? O ilə bağlıdır ki, əməliyyatların uroginekologiyada çanaq dibi defektlərində aparılan bütün siyahısında, bütün sayında ekspertlər tərəfindən icra olunan əməliyyatlar böyük azlıq təşkil edir. Eyni zamanda həmin bu ekspertlərin fikri dərsliklərdə və protokollarda səslənilir. Və ona görə də ekspert etdiyi əməliyyatı kimsə öz təcrübəsində, yəni həmin belə deyək, özünə güvənməklə icra edirsə, onda xoşa gəlməz nəticələr daha çox olacaq. Və müasir çanaq dibi cərrahiyyəsinin müəyyən prinsipləri var. O prinsiplərin bir neçəsini artıq siz eşitdiniz. Qısaca mən deyirəm ki, yenidən ki, uşaqlıq boynu saxlanılmalıdır. Ona görə ki, uşaqlıq güdülü çıxanda daha recidivə meyilli olacaq. Biz anatomik fiksasiya nöqtələrindən istifadə etməliyik. Biz müəyyən tarımlığı saxlamalıyıq falan. Amma bu prinsiplər, əgər biz daha ciddi buna baxsaq, xüsusilə də anatomikliyi gözləmək, xüsusilə də nəyinsə tarımlığını bərpa etmək, bunlar daha çox uydurmadır. Bunların içində həm biz qəbul edə bilərik ki, statistik deməli, öyrənilə bilən, məsələn, uşaqlıq güdülünün qalması, uşaqlıq boynunun saxlanılmasına baxanda prolapslı xəstələrdə, yəni bu prolapsa gətirən amil deyil, amma prolapsı olan xəstələrdə uşaqlıq yolunun çıxarılması və fiksasiyalar daha pis effekt verəcək, nəinki uşaqlıq boynunun saxlanılması ilə aparılan əməliyyat. Digər isə bəyanlar ki, biz anatomik olmalıyıq, səviyyələri qorumalıyıq, bu gözəl bəyanatlardır. Amma praktikada biz baxırıq ki, yəni kadavrada aparılan işlərdə biz görürük ki, mid, yəni orta suburitral ilgəklər puba uritral bağları əvəz etmir. Siz slaytda, əgər sizdə görülürsə, siz baxırsınız ki, kadavralarda deməli, puba uritral bağların ölçülməsi aparılmışdır. CVT, yəni birinci nəsil torlar və ikinci nəsil torlar qoyulandan sonra bütün bucaqlar və münasibətlər yenidən ölçülmüşdür və onların heç biri puba uritral bağların anatomiyasını yəni bərpa etmir və oxşatmır. Deməli, bu sadəcə biz qayıdırıq yenidən ilkin bir anlayışımıza. Torun qoyulması daimi suburitral dəstək təmin edir. Heç bir bağı yenidən əvəz etmir. Əgər biz prolapsla bağlı olan iki əməliyyatı müqayisə etsək, yəni laparoskopik sakrapiksiyanı və arxa IVS deyilən və büyünləri ona sakraspinal sling deyirlər. Amma sakraspinal sling ideyası yeni bir fokusdur ki, nəyə görə? Ona görə ki, sadəcə o arxa IVS-i Petrus tərəfindən hələ 90-cı illərdə təklif olan arxa IVS-in yeni bir variantıdır. Sadəcə o iddia ilə ki, Petrus təklif etdiyi ilgək piriformis əzələsindən keçirdi. İndi isə sakraspinal bağdan keçəcək və o fiksasiya nöqtəsini bərpa edəcək. Amma biz eyni vaxtı onu vurgulayırıq ki, Petrus qoyduğu torlar hamısı tension free-dir və heç bir fiksasiyadan söhbət gedə bilməz. Və biz görürük ki, maqnet rezonans tomografiya ilə aparılan araşdırmaların nəticəsini və bu araşdırmaların nəticəsi göstərir ki, bu əməliyyatlar anatomik deyil. Hətta sakraspinal fiksasiya deyilən əməliyyatlar əksinə vaginal konfigurasiyanı daha da pozur. Düzdür. Eyni olaraq da digər müəlliflər yazırlar ki, bu pozulmalar kliniki əksini tapmır və bu anatomikliyi ya torların qoyulmasında anatomikliyi gözləmə
heç bir funksiya bərpası ya həyat keyfiyyətinin yaxşılaşdırılması ilə bağlı deyil. Növbəti bir belə deyək də açıqlama kadavra yenə də araşdırmasındadır ki, arxa IVS deyilən, yəni sakraspinal nayədən keçən sling üçüncü səviyyəni bərpa etmir. Bu ikinci səviyyəni bərpa edir anatomik olaraq. Deməli, apikal prolapslarda, yəni həmin bir istənilən biz bəyan etdiyimiz səviyyəni verməyəcək. Üçüncü bir məsələ var ki, biz deyirik ki, və Peterson nəzəriyyəsində odur ki, tension free qoyulan ilgəklər, deməli, bağların anatomik yoluyla keçir və onların əsas vəzifəsi müəyyən tarımlıqda uşaqlıq yolunun divarını saxlamaqdır. Ola bilsin, ola bilsin, hansısa bir mulyajda bu işləsin, hansısa bir modeldə işləsin. Amma biz cərrah olaraq, əgər mexaniki fikirləşəsik isə, biz yaddan çıxarasıq ki, toxumaların öz biomexanikası var. Və əgər sallanması olan qadınlar biz müayinə edəsi isə onların birləşdirici toxumalarında elə də defekt var və ilgəklik yəni torlar o defektləri əvəz etməyəcək. Ona görə də yəni müəlliflər qeyd etdiyi kimi kim nəyi bacarır onu da eləyir və anatomiyanın bərpası funksiyanı qaytarmır. Növbəti mövzu nə ilə bağlıdır? Nəyə görə biz deyirik ki və bir, artıq ikinci gündür ki biz deyirik ki laparoskopiya biz laparoskopiyanın tərəfdarıyıq, əməliyyatları laparoskopik etməyə çalışırıq. Biz onu ona görə edirik ki, laparoskopiya abdominal cərrahiyyənin varisidir. Abdominal cərrahiyyə öz vaxtı ona görə aparılırdı ki, daha geniş imkanlar verirdi. Amma bir nəyə onun mənfi tərəfi var idi, taktil cərrahiyyədir. Biri kör cərrahiyyədir, biri belə deyək, daha yaxşı köra baxanda görməsi olan, amma yenə də ələ inanan cərrahiyyədir. Amma deməli, laparoskopiya endovizual cərrahiyyədir, düzdür. Laparoskopiyanı vaginal cərrahiyyə ilə müqayisə edəndə, dediyim kimi, laparoskopiyaya bütün açıq abdominal cərrahiyyənin ayıblarını bağlayırlar. Və eyni vaxtı da əsas üstünlüklərinə göz yumurlar. Biz deyirik ki, çanaq dibi cərrahiyyəsində laparoskopik üsullar bir çox imkanlara bizə, imkanları əldə etməyə bizə şərait yaradır. Bir, biz anatomik strukturları tam vizual nəzarət edirik. Və ona görə də nəyi ediriksə, anatomik strukturların çərçivəsində edirik. İki, biz deyirik ki, biz cərrahiyyəni laparoskopik edərək cərrahiyyənin təməl prinsiplərini gözləyirik. Ekspozisiya, disseksiya, preventiv hemostaz bu haqda danışırdıq. Üç, biz deyirik ki, nəyisə edəndə və siz bu haqda eşitdiniz ki, defektlər ayrı-ayrı izolya formasında üzə çıxmır. Defektlər və xüsusilə də ön divarın defekti ya da deməli uşaqlıq yolunun apiksinin defekti kombinə olunmuş şəkildə 70% halda apikal defekt varsa, deməli ön divarda enəcək və birinci və ikinci səviyyələrdə onların bərpası effekt verməyəcək. Laparoskopik edərək biz kombinə olunmuş defektləri daha effektiv müalicə edirik. CD saxlanmazlığa gələndə laparoskopiya bizə nə verir? Laparoskopiya bizə xüsusilə də bu uşaqlıq yolundan keçirilən slinglərlə bağlı mövzuda slinglərin, qoyulan slinglərin sayını xüsusi qrup qadınları seçərək azaltmağa və yenidən təbii toxumalarla fiksasiyanın, börç əməliyyatının dirçəlişini bizə bəxş edir. İkinci, vizual nəzarət altında retropubar slingin qoyulması. Bu haqda da Arzu doktor geniş danışdı. Və biz deyirik ki, nəyə görə biz vizual qoymalıyıq? Ona görə ki, slinglərlə bağlı 2012-dən 2016-ya qədər Beynəlxalq Uroginekologiya Cəmiyyəti tərəfindən deməli, fəsadların terminologiyası, təsnifatı verilir. Deməli, slinglərin qoyulması ilə bağlı o qədər fəsadlar var ki, biz onları artıq yerli fəsadlara, ətraf toxumaların fəsadlarına və sistem fəsadlara bölürük. Və bu fəsadları azaltmaq üçün biz heç olmasa torlarımızı hara qoyuruq görə bilirik və torlarımızı qoyandan sonra da necə çıxarda biləsi onu da bacarmalıyıq. Yəni, bu laparoskopik seçimi edəndə də və hansısa əməliyyatı, məsələn,
TOT torunu siz tam çıxarda bilməzsiniz. Tam çıxartmaq üçün böyük əməliyyat, daha böyük əməliyyat lazım, daha böyük invaziya lazım. TVT toru arzu doktor göstərən kimi laparoskopik tam çıxa bilir. Yəni toru qoyaraq onu çıxartmağa biz bacarmalıyıq. Düzdür, heç kimə onu qismət olmasın, amma elə şansımız bizi gözləyə bilir. Hər bir xəstədə biz o haqda danışırıq. Əgər toru seçiriksə, ya tor haqqında söhbət gedir, tor təklif olunursa, biz vurğulayırıq ki, yeganə problem oynandı, effekt daha yaxşıdır. Amma yeganə problem oyla bağlıdır ki, tor bədən tərəfindən qəbul olunmaya bilir, tor infeksiyalaşa bilir və tor irinləyə bilir və toru tamamilə çıxartmaq lazım olacaq. Yekunda bizim artıq Bakıda fəaliyyətimizin 17 ili olur bu illəri. Bu müddətdə öz sallanma və CD saxlanmazlığı, stres CD saxlanmazlığı korreksiyasında yanaşmamız var. Biz, bizim müəllimlərimiz və ekspertlər dediyi kimi yaş, defektin növü və dərəcəsi, xəstənin şikayəti və istəyi, birincili və yaxud ikincili cərrahi müdaxiləni əsas amil kimi götürürük. İkinci, biz deyirik ki, bu qayda çox vacibdir və bu qaydanı gözləmək lazım. Sözsüz ki, cərrahlar kimi bu əməliyyatı daha çox eləmək istəyərdik, amma əməliyyat ancaq sallanma 3-cü və 4-cü dərəcəsində aparılacaq. Mümkün qədər site-spesifik olmaq lazım, amma yəni, bu şərti bir prinsipdir. Torlar haqqında, əgər biz saxlanmazlıq torları haqqında danışırıqsa, biz retropubar slinglərin tərəfdəriyik, totu çox az qoyuruq. Retropubar toru qoyaraq biz müştərək əməliyyatlar olanda 100-100 onu anda kontrol edirik. Yəni biz laparoskopik əməliyyatımızı bitib, uşaqlıq yolundan oturub, kör üsulla onu aparmayasıq. Arzu doktor bunu vurguladı. Yəni retsus sahəsini açmaq üçün əlavə 10 dəqiqə lazım. Bu yer dəyişib, xəstənin ayaqlarını qaldırıb, falan pozisiya verəndə biri-birə bərabər olacaq. Və deməli, digər hallarda əgər xəstədə izolə olunmuş stres CD saxlanılmazlığı var, bizim statistikamızda elə problemlə müraciət edən xəstələr daha azlıq təklif edir. Biz onlarla söhbət edəndə deyirik ki, iki üsulla qoya bilirik. Blind ya under control. Əgər xəstəmizin çəkisi azdır, ya xəstəmizin tora qarşı mənfi nəticəsi varsa, biz laparoskopik börş əməliyyatı haqqında da danışa bilirik bir alternativdir. Sallanmanı 3-cü, 4-cü dərəcəli apikal prolapsla olan sallanmalarda biz laparoskopik sakrapeksiya edirik. Total vaginal mesh ya transvaginal mesh ya ön mesh ya sling biz qoymuruq. Laparoskopik sakrapeksiyanın bəzən 3-cü dərəcə yox, 2-ci dərəcə amma çox narahat xəstələrdə biz laparoskopik sakra-uretral bağlarının suspensiyası ilə və onda yaxşı nəticə verəcək. Amma yenə deyirik ki, bu əməliyyatı biz yenə də istədiyimizdən az edirik. Nə vaxt biz laparoskopik sakra-uterin bağları korreksiya edirik, nə vaxt ki, 2-ci dərəcəli sallanmayla, emməklə xəstəmiz digər səbəbdən uşaqlığın çıxarılması əməliyyatına gəlir. Onda biz güdülü bərkitmək üçün bu üsuldan istifadə edirik. Gənc xanımlarda 40-46 yaşdan aşağı və yaşa qədər biz sakrapeksiya edərək uşaqlığı saxlayırıq. Bəzən deyirlər ki, laparoskopik edəndə uşaqlıq çıxır. Yox, laparoskopik edəndə uşaqlıq cismi o vaxtı çıxır ki, nə vaxt qadının yaşı, yəni 45-lərdən yuxarıdır və reproduktiv istəyi yoxdur. Laparoskopik icra edərkən həməşə plan B var. Əgər sakrapeksiya tutmadısa, onda biz toru çevirib peksineum nahiyəsinə qoya bilirik. Bu bizim plan B-mizdir. 65 yaşdan yuxarı olan qadınlarda biz düşünürük transvaginal gastrektomiya və adi klasik bir təbii toxumalarla olan fiksasiyanı, sakraspinal bağlara olan fiksasiyanı, alman dilli ölkələrdə Amreich-Richter əməliyyatı deyirlər buna, yaxud sakrauterin bağlarının suspensiyasını. Və bir çox qadın, bir qrup qadın var ki, hansıların yaşı 70-dən yuxarı ola bilir. Orada biz sadəcə kalpaklezis eləyirik və belə yanaşma ilə transvaginal qoyulan meshlərə biz ümumiyyətlə yer qoymuruq.
Neye göre demeli biz gerginlik CD saxlanmazlığında yeniden qayıdırıq ki CVT torlarından, retropubar torlarından istifadə edirik ki ona göre ki biz çox vaxtı imtina edirik kompüter sistemetriyasından. O biri tərəfdən kompüter sistemetriya və profilometriya çətin aparılan bir mürəkkəb müayinədir. O müayinə xüsusi mərkəzlərdə aparılmalıdır. O mərkəzlərdə bir nəfər işləyən, yəni özüm qazıram, özüm yəni suyu vururam falan prinsipi ilə işləyən həkimlər üçün çətin olan bir məsələdir. Amma statistik olaraq biz deyirik ki, CD saxlanmazlığın bir neçə növü var. CD kanalının hipermobilliyi ilə sfinkter çatmamazlığı ilə sfinkter çatmamazlığı özü urodinamik bir termindir. Hər ikisi olan, heç biri olmayan və gizli CD saxlanmazlığı olan qadınlar. Və laparoskopik sakrapleksiyanı nəyə görə biz üstün tuturuq? Ona görə ki, apikal sallanma üçün qızıl standart sayılır. Sistaceli və apikal prolaps da daha faydalıdır. İkisi müştərək olanda daha davamlıdır. Bunu araşdırmalar göstərir. Nəinki transvaginal. Transvaginal torlu əməliyyatlardan daha uğurlu, daha az fəsadsızdır. Açıq sakrapleksiyadan daha üstündür. Bunların hamısını nəzərə alaraq, ona görə bizdə seçim olan iki növ əməliyyat var. Hansının haqqında siz öncədən eşitdiniz. Sallanmalar üçün laparoskopik sakrapleksiya, CD qaçırması üçün retropubar slingin qoyulması. Və yenidən qayıdaraq biz deyirik ki, nəyə görə biz laparoskopiya tərəfdarıyıq? Ona görə ki, anatomiyanı gözləyirik, ona görə ki, cərrahi vərdişləri inkişaf edirik, ona görə ki, əməliyyat daxili gedişatın nəzarət və ehtiyac olanda fəsadların aradan götürülməsi mümkün olur. Diqqətinizə görə çox sağ olun. Axırda bir şey demək istəyirəm. Sonuncu bir sual var xəstələrin. Əgər mənim sallanmam və CD saxlanmam ya da CD saxlanmazlığım var, mən əməliyyat etməsəm nə olar? Biz yenə də əgər əyri oturub düz danışsaq, xəstəyə deyirik ki, bizim nəzarətimiz altında qalsaz, ciddi heç bir şey olmaz. Əməliyyatın olub-olmaması sadəcə pozulmuş həyat keyfiyyətinin bərpasıdır. Və əgər qadın üçün bu qəbuldursa, deməli, heç bir əməliyyat etməmək olar. Bir şərtlə ki, qadın nəzarət altında qalacaq ki, onun deməli, CD kisəsinin ataniyasına gətirən və çətinləşmiş CD ifrazına gətirən çox ifadə olunmuş sallanmalar nəzərdən və ya vəziyyətdən nəzərdən qaçmasın. Bugünlük bu qədər. Suallar varsa, biz o sualları sizlə bir yerdə diskussiya edə bilirik. Yoxdursa, biz onda sağollaşırıq. Çatda suallarımız var mı? Yox, sağ olun. Bugünlük bu qədər. Bugünlük bu qədər. Hər kəsə vaxt ayırdığı üçün minnətdarlığımızı bildiririk. Sabah yenə saat 4-də. Burada olacaq. Yeni saat 4-dən sonra, amma deməli, fürsətdən istifadə edərək biz medical mediaya təşəkkür bildiririk ki, belə bir imkan yaradır. Sözsüz ki, biz istəyərdik daha interaktiv olsun, çoxlu suallar eşidək və bu sualları diskussiya edək. Sualları anonim də göndərə bilirsiniz. Bir də medical media bu inisiativa üçün, bu təşəbbüs üçün çox sağ olsun, minnətdarlığınızı bildiririk. Sağ olun. Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə, ginekoloqa müraciət edən pasientlərin 60-65%-ində vulvovaginit aşkar olunur. Hamilə qadınlarda vulvovaginitin rast gəlmə tezliyi 23%-dir. Genital üzvlərdə rast gəlinən mikroorqanizmlər miks infeksiyalar şəklində təsadüf olunur. Argentina istehsalı olan Ovumix vaginal şamları unikal tərkibi sayəsində antibakterial, antifungal, antiprotozoid təsir göstərir. Digər vaginal şamlardan əsas fərqi tərkibində Asiya centellasının olmasıdır. Asiya centellası uşaqlıq yolu seriklik işasında qan dövranını yaxşılaşdırır, pH-ı normallaşdırır, iltihab əleyhinə və regenerasiya edici təsir göstərir. Ovumix kliniki tədqiqatlarla effektivliyi sübut olunmuş yeganə vaginal şamdır. Ovumixi gündə bir dəfə bir şam olmaqla uşaqlıq yoluna yeritmək lazımdır. Ovumix – gözəllik sağlamlıqdan başlayır. Ümumdünya Səhiyyə